Ermənistanla Azərbaycanın ümumiyyətlə sülh müqaviləsi bağlanmayana qədər müharibəsi istisna deyil. Əgər biz bugünkü qərb dövlətlərinin, prezident təbii ki, diplomatik dilindən dedi, Fransa açıq surətdə Ermənistanı müdafiə edir. Qərb dövlətlərində təbii ki, prezident bunu demədi. Nəzərdə tutur Amerikanın bu yaxınlarda Ermənistana 2 təyyarəsinin silah gətirilməsi. Siz bilirsiniz, Almaniya müdafiə edir Ermənistanı silahları, Hindistan silah yolluyor və prezident bunu deməklə göstərdi ki, təbii ki, bu qüvvələr sülhün bağlanmasında maraqlı deyil. Sizin yadınızdadırsa, bu ilin yanvarın 13-cü səhv etmirəmsə, Azərbaycan prezidenti Azərbaycan televiziyalar üçün bir müsahibə vermişdi. Və orada özü də qeyd etmişdi, mən çox ümidlə baxırdım. Keçən il üçün, hesabat üçün deyirdi ki, müqavilənin bağlanma və hətta bir ümid var idi ki, Ermənistan 2024-cü ildə bu müqaviləni bağlayacaq. Mən sizin efirdə dəfələrlə sizlə başqa aparıcılarla qeyd etmişdim ki, Ermənistan sülh müqaviləsi bağlamaq fikri yoxdur. Mən bunu 2024-də də gözləmirəm. Hətta çərçivə sazişi ilə bir məsələ var idi ki, mən qeyd etmişdim, onu da gözləmirəm. Çünki Ermənistanın apardığı proseslər, Ermənistanda gedən proseslər, Ermənistana olunan dövlətlərin yardımı Ermənistana imkan verir, imkan yaradır, şans verir ki, bu müqaviləni uzatsın. Və tarixi proseslər gözləyirdi ki, gəlin, baxaq, ilin qurtarmasına 4 ay qalıb. Heç bir real görükə bilməz ki, 4 ay müddətində, əgər 4 ilə yaxın müddətdə Azərbaycanın 5 təməl prinsipinə yolladığı sülh müqaviləsi 10-cu dəfə bir tərəfdən bir tərəfə ötürülürsə və heç kimin zəmanəti yoxdur ki, bu 4 aya bu həll olunacaq ki, Ermənistan bu sülh müqaviləsi və yaxud çərçivə sazişini bağlasın. Bunun da əsas günahkarı, havadarı Azərbaycan prezidenti də dedi və siz Rusiya səfirinin müsahibəsini oxudunuz, Yevda Kimovun. Əsas səbəbkarı məhz Fransanın, Amerika Birləşmiş Ştatlarının, Hindistanın, başqa qərb dövlətlərinin Ermənistanı silahlandırmasıdır ki, Ermənistan vaxtudur, haradasa bir vaxt qazanmaq istəyir ki, bugün üçün Ermənistan məğlub ölkə olaraq Azərbaycanın çox sülh şərtlərini qəbul etməyə hazırdır. Çünki Ermənistan hərbi cəhətdən sarsılıb, Ermənistan siyasi cəhətdən zəifləyib, Ermənistanın ideoloji bazasını Azərbaycan alt-üst eləyib, yəni böyük Ermənistan, böyük torpaqlara sahib olmaq Ermənistanı, bu Ermənistanın əsas ideologiyası yazımıza bunu darmadan eləyib bu ideologiyanı və Ermənistan harasa vaxtudur ki, bu dağıdılmış hərbi qüvvələrin, silahlı qüvvələrin, o ideologiyanı və başqa imkanların bərpa eləsin və sözsüz ki, buna da ən çox yardım edən, kömək edən Avropa dövlətləridir. Fransadır, Amerika Birləşmiş Ştatlarıdır, Almaniyadır, Kanadadır, Niderlanddır, hansı ki Ermənistana bu şansı verirlər ki, bu sülh müqaviləsini bağlatmağa uzansın. Və qeyd etdiniz, 2027-ci ildə bu gözlənilən bir hal idi, 2027-ci ilə qədər uzatmağın. 2026-da bilirsiniz, Ermənistanda növbəti seçkidir.